Xəbər verdiyimiz kimi, ötən gün tanınmış idmançı Kamil Zeynaldlı karantin qaydalarını pozduğu üçün həbs edilib. Big Az xəbər verir ki, tanınmış prodüser Tolik idmançının həbsi ilə bağlı sosial şəbəkədə paylaşım edib. Mən də bir çoxları kimi bu xəbərə üzüldüm. Amma düşünürəm ki, 10 gün uzun müddət deyil. Allah kamilə can sağlığı versin. Tez bir zamanda balasına qoşulmağı diləyirəm. Prodüserin bu sözləri izləyicilərin tənqidlə tuş gəlib. Onlar bu 10 on gündə necə ac insanların qarnı doyacaqdı? Siz onun həpsini haqlı sayırsınız? kimi şərhlər yazıblar.